Nümayişi Azercell təqdim edir. Ölkəmizdə uşaq futbolunun inkişafı, bu idman növünün kütləviliyinin artırılması məqsədilə AFF ilə Gənclər və İdman Nazirliyinin birgə təşkil etdiyi U13 Liqasının 2010-2011-ci il mövsümünə start verilib. Respublikamızın bütün bölgələrini əhatə edən turnirdə 76 komanda mübarizə aparır. Mən Qəbələ klubunun üzvü olaraq müəllimlərə təşəkkür edirəm ki, məni bu komandaya gətirdilər. Biz bugün Ağdam oyununda 2-0 yendik. Mən bu qəlbin münasibətlə müəllimlərimizə təşəkkür edirəm. İnşallah gələcəkdə biz daha böyük uğurlara, nailiyyətlərə əldə edərik. Çox gözəl oyun oldu, amma ki, hafif ki, biz qələbə qazana bilmədik. O boyda güc qoyduq, amma qələbə qazana bilmədik. Çalışacağıq ki, gələn oyunlarda qələbə qazanaq.